Abbasov Abbas, Fərmanoğlu. Zaman 11 ağa. Aslanov Elgəz. Quliyev Əlcan Aşağı. İlk məlumatı elə, belə deyə də Topaz məntəqələrinin özündən. Broşuralar. Broşuralardan artıq getdim Topaz məntəqələrdəki broşuralardan. Əlbəttə ki, ümid eləyirdik də ən azından, yəni qismətimizə maşın düşdüsə də, heç olmasa, yəni telefon da olsa bir ümid eləyirdik. İnanmam, belə yox idi. Prosta qismət həyatda ilk dəfə idi ki, mən bəxtim gətirirdi. Biz xəbəri anamla. Biz yaxın bir sirdaşım var, onun dostumla qarşıdım. Real Madrid, Ajax və Manchester United. Əlbəttə. Yürəklə ağlının ikisinin birləşməsinin cəmindən istifadə edirik.